Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Sivil Toplum Platformasının sözçüsü Ələsgər Məmmətlidir. Ələsgər bəy, xoş gəlmişsiniz. Studiyamıza salamlayırıq sizi. Bilməyənlər üçün deyim ki, Sivil Toplum Platforması bugün Azərbaycanda, Azərbaycanın hüquq sistemində beynəlxalq məhkəmələrin yeri və rolu adlı bir forum keçirib və elə biz forumdan çıxaraq burada gəlmişik və o forum barəsində Ələsgər bəy bizə ətraflı məlumat verəcək. Nəyə həsr olunmuşdu Ələsgər bəy? Mən istəyərdim ki, tam özünüz açıqlayasınız. Buyurun. Təşəkkür edirəm belə bir fürsəti verdiyinizə görə. Buyurun. Çünki doğrudan da Sivil Toplum Platforması yaranmasından çox uzun bir müddət keçməyib. 3 aylıq bir periodda artıq fəaliyyətə başlayıb çox dəyərli insanlar, dostlarımız. Biz bir arada ölkədə mövcud olan müxtəlif problemlərin təbii ki, həlli istiqamətində həm baxış sərgiləmək, həm problemlərin aktuallığını gündəmə daşımaq və onu gündəmdə saxlamaq, beləliklə ictimai rəy ora yönətmək fikirlərimiz var. İndiki dediyiniz bu mövzuda çox aktualdır ona görə ki, Azərbaycanda məhkəmə hüquq sistemində xeyli problemlər var və məhkəmə hüquq sisteminin problemləri sistematik olaraq vətəndaşların pozulan hüquqlarının bərpasının daha üst bir strukturlarda mübahisələndirilməsini zərur edir. Bu da təbii ki, bizim qoşulduğumuz konvensiyalara görə yurisdiksiyasını tanıdığımız istər Avropa məkanında Avropa İnsan Hüquqları Məhkəməsi və Birləşmiş Millətlər mexanizması çərçivəsində də BMT-nin insan hüquqlarının müdafiə mexanizmləridir. Və bugün mövzumuz da əslində məhz bu məsələlərin, bu platformanın təşəbbüsü ilə geniş ictimaiyyətin də iştirakı ilə, həm hökumətin, həm qeyri-hökumət strukturlarının, həm siyasi tərəflərin iştirakı ilə bir müzakirə mühitinə gətirməkdir. Və mən düşünürəm ki, başarılı olduq. Kifayət qədər geniş bir iştirakçı kateqoriyası vardı və cəmiyyətdə bu məsələyə dair xüsusilə hüquqi islahatların mövcudiyyətini qəbul etmək və onun zərurətini qəbul etmək istiqamətində olan şəxslər, təşəbbüslər burada əhatə olunmuşdu. Və burada da çox aydın şəkildə biz təbii ki, mövzu böyük olduğu üçün onu bir neçə istiqamətə böldük. Onun ilkin olaraq da ən çox bizi bugün narahat edən məqamlardan biri Azərbaycanda, xüsusilə Rusiyanın atdığı addımdan sonra Azərbaycanda da Avropa İnsan Hüquqları Məhkəməsinin xüsusən əslində məqsəd Avropa İnsan Hüquqları Məhkəməsidir, amma onu örtmək üçün beynəlxalq dövlətlər üstü qurumların qərarlarının Azərbaycanda icrasının mümkünlüyü məsələsinə dair konstitusiya qanunu müzakirə olunma ərəfəsindədir. Mən ona görə müzakirə olunma ərəfəsi deyirəm ki, bununla bağlı artıq martın 17-sində parlamentin müvafiq komitəsində bu məsələ müzakirə olunub və plenar icrasa təqdim olunub. Bu aspektdən də bunun da müzakirə olunması çox önəmli, aktual bir məsələ kimi gündəmdəyidir. Niyə məhz bu mövzu, Ələsgər bəy? Yəni, bilirsiniz ki, ölkə gündəmi xeyli və son vaxtlar xeyli aktual məsələlər var ölkə gündəmində. Amma məhz Sivil Toplum Platformasının ilk tədbir və ilk forumu kimi geniş formatda bu mövzunu seçməsi, yəni diqqəti daha çox buna ayırması nə ilə bağlı idi? Əlbəttə ki, bütün mövzular çox önəmlidir və dediyiniz kimi bugün Qarabağla bağlı ciddi şəkildə hərbi əməliyyatlar gedir və kifayət qədər insanlar orada zərər görür. Problemlərimiz müxtəlif istiqamətlərdə, siyasi sferdə, iqtisadi krizislə bağlı xeyli narahatçılıqlar var, amma bilirsiniz, hüquq hər şeyin təməlidir. Yəni, bu belə çox bəlkə pafoslu çıxar, hüquq ədalətin təməlidir eyni zamanda. Ədalət olmayan cəmiyyətdə təbii ki, münasibətlər normal qurula bilmir. Və Sivil Toplum Platforması olaraq bu ədalətin axsadığı yerdən yapışaraq, bəlkə münasibətlərin ilk olaraq ən doğru yerdə çözülməsi, yəni tərəzinin tutulması məsələsi çox önəmlidir ki, toplum tərəzi kimin əlindədir və tərəzi doğru çəkirmi? Bu baxımdan toplumu daim narahat edən bir problemdir. Ona görə biz hüquq məsələsindən və bu hüquq məsələsinin də havadan götürmədiyi məhkəmə hüquq sisteminin vətəndaşlara, onların hüquq azadlıqlarının müdafiə istiqamətində yaşatdığı problemləri əsas götürərək, məsələn, siyasi oyunçuların zaman-zaman siyasi seçki deyək, oyunçuların hüquqlarının son gedəcək yeri məhkəmədir. İqtisadi münasibətlərin pozulduğu zaman, hüquqların pozulduğu zaman gedəcək yer hüquq məhkəmədir. Mülki hüquqlarla bağlı, sosial hüquqlarla bağlı, dediyim kimi, mədəni hüquqlarla bağlı. İstənilən məqamı siz müzakirə etsəniz, bu münasibətlərdə bir negatif hal tapsanız, bunu harada çözə biləcək? Hüquq sisteminin içində məhkəmə hüququ. Və bizdə ən çox problemi burada gördüyümüz üçün, çünki ən çox gedib dirəndiyimiz yer
və ədalətin bərpa olunmasında ən çox axsayan istiqamətimizin biri məhkəmə hüquq sistemidir. Bunun bir qapısı var, bir pəncərəsi var. Buna biz nəfəslik də deyə bilərik. Bu nəfəslik də daxili hüquq yolları bitdiyi zaman vətəndaşın daha bir üst məhkəmə kimi olmasa da, amma hüququn pozulmasını tanıyıb daha sonra onu pozacaq məqamları ortadan qaldırmaya yönəlik konkret qərarların çıxacağı bir məhkəmə instansiyası var. Bu da Avropa İnsan Hüquqları Məhkəməsi. Bəli. Və bu, daha çox insanlar ora üst tuturlar. Və əgər biz daxili prosesdə, daxili məhkəmə sistemində sona qədər gedib nəticədə haqqımız olanı ədalətli şəkildə mövcud qanunumuza görə tətbiq olunsaydı, ala biləcəyimiz haqqımızı ala bilmədiyimiz zaman gedəcəyimiz yer oradır. Və bu gün həmin məsələ çox ciddi şəkildə problematik olaraq gündəmdədir. Həmin məsələ dediyim nə? Həmin o beynəlxalq məhkəmənin çıxardığı qərarların icra vəziyyəti çox bərbat vəziyyətdədir. Məhkəmə qərarının icrasının əgər biz bölsək 2-3 istiqamətə ki, biri deyək ki, kompensasiya verib hüququn pozulmasını tanımaqdırsa, digəri onunla bağlı ümumi tədbirlərin görülməsi, digəri başqa biri xüsusi tədbirlərin görülməsi, bunu da altını açdığımız zaman, məsələn, bu prosesə qərar verən hakimin belə ədalətli, mövcud qanunvericilikdə buna getsəkdə ədalətli qərar çıxaracaqlı halda, o qanunverici niyə əməl etmədiyinə görə onun, deyək ki, hətta özünün inzibati məsuliyyət məsələsi, deməli, paralel olaraq həmin hüquq qaydalarının ölkədə əgər buna səbəbiyyət veribsə, parlament tərəfindən dəyişdirilib artıq o vətəndaşın hüququnu pozmayacaq şəkildə gətirilməsi, eyni zamanda ayrı-ayrı hüquqlarda bəzən dövlət səlahiyyətindən istifadə edən şəxslər də bu və ya digər formada o prosesdə aktiv iştirak edir. Məsələn, işgəncə faktı tanınıbsa, işgəncə ilə bağlı fərdin işgəncə görməmək hüququ pozulubsa, deməli, ona işgəncə verən var. İşgəncə kim verə bilir? Dövlət qurumlarının səlahiyyətlərini istifadə edən şəxslər sui-istifadə etdiyi zaman baş verir. Bu harada olur? Polisdə ola bilər, ədliyyə sistemində ola bilər, bu hərbi sistemdə qalqbaxtda ola bilər və s. Yəni, nəticə itibarilə deməli, bir, bu prosesi işlətməyən şəxslərə yönəlik də məsuliyyət məsələsi gündəmə gəlir. Və Avropa Məhkəməsi əslində bu kompensasiyayla paralel olaraq, hüququn pozulmasını tanımaqla paralel olaraq bu məsələlərin də aydınlaşdırılması və daha sonra eyni məsələdə vətəndaşların bir daha hüququnun pozulmaması üçün zəruri olan bütün addımların dövlət tərəfindən atılmasını məcbur edir. Bizdə bu istiqamətdə xeyli problem var. Digər bir məqamdakı çox aktualdır dediyim kimi, o da bizim bundan bağlı Sivil Toplum Platformasının daha mart ayının sonunda bir açıqlaması da oldu, bəyanatı oldu. Mövqə sənədi. Həmin mövqə sənədində biz çox aydın şəkildə Azərbaycan hüquq sistemi içərisində parlamentin təbii ki, müəyyən qanun çıxarma səlahiyyəti var. Amma bu qanun çıxarma səlahiyyətinin konstitusiyada müəyyən olunan o hüdudları aşaraq istifadə etmə imkanı yoxdur. Məhz bu son konstitusiya qanunu ki, nəzərdə tutur ki, Avropa Məhkəməsində daxil olmaqla dövlətlər üstü qurumların qərarlarının icrasının mübahisələndirilmə məsələsi, mən düşünürəm ki, burada, tək mən düşünmürəm, təbii bu bizim xüsusilə platformanın mövqeyi olaraq yayıldı, kifayət qədər konstitusiyon sərhədlər aşılır və parlament konstitusiya qanunu çərçivəsi adı altında konstitusiyada mövcud olan və insanlara effektiv gec də olsa, özünü müdafiə mexanizmini bir formada ədaləti bərpa edəcək son məqam kimi gördüyü strukturların qərarının da gələcəkdə ciddi şəkildə icrası təhlükə altına düşə bilir. Bu məsələni aradan qaldırmaq üçün də təbii ki, bununla bağlı məsələ ictimai müzakirə çıxarılmalıdır. Diqqət çəkilməlidir parlamentin bu məsələ ilə bağlı yanaşmasının mövcud hüquq sistemi içində nə qədər mümkünyyət olub-olmadığı müzakirə olunmalıdır ki, biz də bununla bağlı kifayət qədər açıq mövqe ortaya qoyur. Səhv etmirəmsə, həmin qanun layihəsini Hüquq, Siyasət və Dövlət Quruculuğu komitəsi hazırlayır Milli Məclisdə və onu hazırlayanlardan biri də deputat Rəfail Cəbrayılovdur və o açıqlamalar verir və yeri gəlmişkən bizdən sizin də qeyd elədiyiniz kimi Azərbaycandan doğrudur, qanun layihəsi hələ layihə şəklindədir, hələ təqdim olunmayıb parlamentə, amma artıq Rusiyada bu belə bir qanun layihəsi var və belə bir fikirlər də var ki, Azərbaycan parlamenti də həmin o məsələni özünə bir növ nümunə kimi götürərək bunu tətbiq etmək istəyir Azərbaycanda. Elə yeri gəlmişkən, bax, əgər bu qanun layihəsi olarsa, onda Azərbaycanda konkret olaraq Avropa Məhkəməsinin, Azərbaycanın hüquq sistemində Avropa Məhkəməsinin yeri və rolu nədən ibarət olacaq? Mən qanun layihəsinin əvvəla
biraz belki aydınlık için buyurun, buyurun. Ki konkret olarak milletvekilinden gelse de teklif dediğiniz gibi komite artık bunu müzakere edip ve plenar islasa tövsiye edip bu aspektin artık bu komitenin mövkiydi. Düzdür yani komite birbaşa belki layihanı hazırlamayıp diyebilir ki ben hazırlamamışım ama mövki olarak artık destekleyip. İkinci məqam odur ki bu qanun ad çevirilərsə, yəni bugünkü qanunvericiliyə görə konstitusiya qanunu kimi qüvvəyə minərsə nə baş verər qəbul olunduqdan sonra. Mən birincisi bunun ümumiyyətlə Azərbaycan hüquq sistemi içərisində belə bir mövzunun konstitusiya qanunu çərçivəsində Milli Məclis tərəfindən qəbul ediləcəyinin hüquqi əsaslığını görmürəm. Aha. Nədən? Konstitusiyamıza iki formada, ya düzəliş, dəyişiklik ya da əlavə formatında əlavə etmiyorlar. Konstitusiya əlavə dediyimiz şey konkret olaraq parlament tərəfindən mümkündür konstitusiya qanunu çərçivəsində. Konstitusiya dəyişiklik mümkün deyil. Dəyişiklik hökmən xalq referenduma çıxarılmalıdır. Bundan bağlı aydın mövqe var. İndiki halda bunların qəbul etdiyi norma, mövcud olan normanı dəyişdirən mövqe. Yəni bu əlavə adında olsa belə mahiyyətcə dəyişdirən. Çünki bugünə qədər siz burada otura bilirdiniz, indi otura bilmirsiniz. Deməli, dəyişik vəziyyət. İkincisi, əgər belə olarsa, burada parlamentin mövcud belə bir qanun layihəsi irəli sürmə imkanları nə qədərdir konstitusiyada? Burada qarşımıza çox ciddi bir maddə çıxır. Bu 158-ci maddə. Orada aydın şəkildə göstərilir ki, parlament, yəni Milli Məclis, 95 səs çoxluğu ilə də olsa belə, konstitusiya qanunu şəklində, konstitusiyanın 1-23-cü maddələrinə əlavə təklif edə bilməz. Məhz bugün nəzərdə tutulan bu beynəlxalq məhkəmələrin Azərbaycandakı qərar icra vəziyyətinin mübahisələndirilməsi isə bir avasitə Konstitusiyanın 12-ci maddəsində təminat altına alınır. Yəni, Konstitusiyanın 12-ci maddəsi deyir ki, Azərbaycanda insan hüquq və azadlıqlarının tətbiqi beynəlxalq müqavilələrdə göstərdiyi şəkildə olmalıdır. Bu nə deməkdir? Beynəlxalq müqavilələrə dərhal baxırıq, konvensiya. Konvensiyanın 46-cı maddəsi deyir ki, Azərbaycanda daxil olmaqla 47 ölkə üzərinə öhdəlik götürür, tərəf ölkə olaraq Avropa Məhkəməsinin qərarını qeyd şərtsiz icra etmək məcburiyyətindədir. Yəni, bu artıq mübahisələndirilmir. Yəni, bunun mümkünlüyü ifadəsi bunu mübahisələndirməkdir. Amma 46-cı maddə deyir ki, bunu mübahisələndirə bilməsən, bu icra olunmalıdır. Və Konstitusiyanın 12-ci maddə söz konstitusiyamız deyir ki, bəli, o necə nəzərdə tutubsa, sən özü tətbiq etməlisən. Belə olan halda, 158-də deyir ki, parlament sən dəyişiklikdə əlavə təklif edə bilərsən konstitusiyaya. Amma bu əlavən 12-ci maddəyə aid ola bilməz. 23-dən sonrakin ola bilər. Sən indi 12-ni dəyişmək istəyirsənsə, oradakı o birbaşa tətbiq olunan normanı mübahisələndirib, onun mümkünlüyatını müzakirə edirsənsə, bunu dəyişməkdir və ona yönəlikdir. Bu aspektdən biz bununla bağlı mövqe sənədində çox açıq şəkildə ifadə etmişik. Bu ciddi şəkildə konstitusiyanın pozuntusudur. Və sizin sualınızın ikinci qisminə gəlirəm. Bu niyə birdən baş verdi? Bəli, Rusiya belə bir addım atıb və Rusiyanın bu addımı, onu deyim ki, beynəlxalq hüquq baxımından da ciddi şəkildə tənqid olunub və hüquqa zidd olduğu göstərildi. Belə 46-cı maddəyə də Venesiya Komissiyasının çox aydın şəkildə bununla bağlı mövqe sənədi var ortada. Deyir ki, ümumiyyətlə, Avropa Məhkəməsi qərarının yurisdiksiyasını dövlətlər, milli dövlətlər mübahisələndirə bilməz. Və bu aspektdən Rusiyanın atdığı yanlış addımı bizim kopyalanmaq və onun dalınca getmək kimi bir zərurətimiz olmamalıdır. Baxmayaraq ki, siz dediyiniz kimi, həmin qanunun istər ortaya çıxma, istər də o ortaya çıxdığı zamanki argumentasiyalarıdır, nağarası deyim. Çünki orada bəziləri deyir ki, güya bu bizim Azərbaycan vətəndaşlarının pozulan hüquqına aid deyil, bizə yönəlik pozulan hüquqlara aiddir. Buna bağlı sual verəcəyim. Bu özü də çox ciddi indi açarıq prosesdə. Məsələdir ki, belə bir yanaşma doğru deyil. Bütün argumentasiyada baxdığımızda güya qorumaq istənən mənafi milli dövlət maraqlarıdır. Amma unudulur ki, milli dövləti quran xalqdır, bireylər, fərdlərdir və fərdlərin hüquq və azadlıqlarının da məhz həmin dövlət çərçivəsində dövlətin ən təməl sənədi konstitusiya çərçivəsində qoruma altına alınır. Və heç bir hakimiyyətin qolu bu əndişə ilə, bu narahatçılıqla ki, güya milli dövləti qoruyacam, həmin vətəndaşın mövcud olan hüququ məhdudlaşdıra bilməz. Bu aspektdən konstitusiya açıq şəkildə zidd bir norma bugün qanunlaşmaq istənir ki, mən də düşünürəm ki, biz bu məsələdə bunu çox aydın şəkildə hüquq argumentasiyanı ortaya qoyduq və cəmiyyət özü də yəqin ki, bununla bağlı ardıcıl olaraq siyasi tərəflər də, ictimai institutlar da, universitetlər də hüquq müstəvisində tartışsınlar və beynəlxalq müstəvidəki olan o koordinasiyamızı aparan qurumlar da dərk etməlidir ki, dövlət mənafiələri eyni zamanda öhdəliklərinə sədaqətdə var.
Sizin öhdəliyiniz nədirsə ona sadiq olmalısınız və bu dövlətin imicidir, həmin millətin imicidir. Bunu hər kəs hansısa dırnaqarası qonşunun bu etdi mən də edim narahatçılığı ilə bu məsələləri zədələyə bilməz. Qanun layihəsi hazır olmasa belə, yəni belə deyək, yəni keçməsə belə, qüvvəyə minməsə də belə, artıq bir təcrübə Azərbaycanda var. Azərbaycanda Avropa Məhkəməsinin bəzi qərarları Azərbaycanda yerinə yetirilməyib. Konkret olaraq İlqar Məmmədovlə bağlı, onun azadlığa çıxması ilə bağlı. Yəni bu qanunun olub-olmaması nəyi dəyişəcək ki, iradə yoxdursa? Bilirsiniz, doğrudan da bir problemin məncə tərəfi də odur ki, Azərbaycan Avropa İnsan Hüquqları Konvensiyasına qoşulandan sonraki yanaşması ilə bugünkü pratik yanaşma arasında xeyli geriləmə var. O zaman bir mənalı olaraq deyim ki, öhdəliklər götürüldü, öhdəliklərə görə atılmalı addımlar, qanunvericiliyin liberallaşması, hansı ki o qanunvericilikdən problemlərin özünü doğuran səbəblərin ortadan qaldırılması və s. Bunlar atılmışdı zamanda. Amma ondan bir geriləmə var. Və sizin dediyin sualınızın məğzi olaraq ki, yəni onsuz da tətbiq olunmursa bu olsun ya da olsa nə dəyişər? Bu reallıqdır ki, Avropa Məhkəməsinin qərarları kompensasiya qismində bugünə qədər tam ödənib. Bəli. İkinci bir reallıq budur ki, gec də olsa, biraz gecikdirməli də olsa, ən böyük problemlərdən biri Enilla Fətullayev Azərbaycana qarşı 2010-cu il işi idi. Məsələn, orada bir cəhd olmuşdu Enullanı həbsdə saxlasınlar, amma yəni əlavə cinayət işi açıldı. Amma uzun müddət saxlaya bilmədilər və o prosesdə bir formada yenə Avropa Məhkəməsinin qərarının icrası istiqamətində əlini tapdı. Ən çox bizdəki problem qərarlara səbəbiyyət verən hüquq normalarının və onları yanlış tətbiq edənlərin praktikasının dəyişməsinə yönəlik addımların atılmamasıdır. Bu ümumi və xüsusi normalar baxımından. Buradakı problemi əlbəttə ki, zaman-zaman Avropa Şurası Nazirlər Komitəsi kifayət qədər ölkə rəhbərliyinin və ölkə hökumətinin diqqətinə çatdırıb. Və sizin konkret adını çəkdiyiniz İlqar Məmmədovun işində də Avropa Məhkəməsi çox aydın şəkildə onun qanunsuz həbsi ilə bağlı çıxardığı qərarda təbii ki, şəxsin əgər həbs edəcəyin qanunsuz şəkildə həbs etmişsə, deməli onun azadlığı qanunsuz məhdudlaşdırılıb və azadlıqda olmalıdır. Bununla bağlı Avropa Nazirlər Komitəsinin 6 Azərbaycana qərarı var, tövsiyəsi var. Və bu qərarların heç biri icra olunmuyor. Amma yenə də bir gözlənti var bu günlərdə ki, gec də olsa bir istiqamətdə addım atılacaq. Yəni, ən azından, mən belə deyim də, nəticə itibarilə bir adama 9 il həbs verirlər, amma 2 ildən sonra azadlığa bıraxırlar, 3 ildən sonra. Düzdür, o həbs də qanunsuz ola bilər, onun geriyə bərpası da bəzən imkansız olur, itirdikləri daha çoxdur. Amma nəticə itibarilə ədalətin də bərpası bəlli bir müddətdən sonra reallaşır. Amma qeyd şərtsiz və dərhal azadlığa buraxılmalıdır deyir məhkəmənin qərarında. Avropa Məhkəməsinin qərarlarının Azərbaycan bütünlüklə imtina etdiyi hələ bu hadisə istisna olmaqla yoxdur. Və bunu da ona görə dedim ki, sona qədər də dirənəcəyini düşünmürəm. Çünki ağlın, məntiqin bir yolu var. O da belədir ki, yəni çox aydın şəkildə təqsirsizlik prezumpsiyası yoxdur. Sənin konstitusiyanda 63-cü maddədə təsdiq olunub. Şəxs təqsirsizdir, onu orada nə qədər saxlamaq olar? Və ümid edirəm ki, yəni biz bu müzakirələri apardığımız və dönəmlərdə artıq o proses öz əlini tapacaq. İlqar Məmmədov azadlığa çıxacaq. Amma unutmayaq, prosesin hətta bu icra olunmasa belə bu özü də bir pozuntudur. Bu özü də öhdəliklərə sədaqətdən pozuntudur. Avropa Şurası üzvünün konvensiyanın icra etməklə bağlı götdüyü öhdəliyinin pozulmasıdır və öz hüquq sistemində onu qanuna çevirib, qanundan üstünü norma halına gətirib, Konstitusiyanın 151-ci maddəsinə görə qanundan daha üstündür, əgər konvensiya ratifikasiya olunubsa. Və sonra bunu tətbiq etməmək də eyni zamanda ölkənin hüquq sisteminin özünün işlənməməsini göstərir. Yəni, bütün halda hansı tərəfə çəkərsək çəkək, bir faktı daha da böyüdüb reallaşdırmış olduq ki, bəli, burada hüquq işləmir. Yəni, imtina etsək də işlətmədiyimizi göstərib imtina edirik. Ondan yayınmanın yollarını axtarsaq da yeganə bir məqam odur ki, heç bu problemləri Avropa Məhkəməsinə daşımadan bizim Ali Məhkəmə səviyyəsinə çıxana qədər həll olsun. Yəni, nəyə görə Azərbaycanda ildə 500-dən çox iş getməlidir Avropa Məhkəməsinə? Azərbaycanda 3 pilləli mühakimə sistemi var. Və bu 3 pillərin biri səhv etdi, ikisi etdi, üçüncüsü etməsin. Yəni, mahiyyət etibarilə bizdəki strukturun özündə bu ələmə imkanları varkən, biz bunu sonuna qədər işlətməyib və ya müxtəlif baskılarla bunu sonuna qədər yanlış işlətdikdən sonra Avropa Məhkəməsini istənməmizin mənası yoxdur. Çünki Avropa Məhkəməsinə gedəcək, gedənə qədər sənin 3 məhkəmə instansiyan, bir dənə də hələ kənar instansiya, konstitusiya məhkəmə var. Və
buna baxmayaraq sən bu prosesləri burada həll etmirsənsə, sonuna qədər sənə verilən müddətləri axıra qədər istifadə edib vətəndaşın hüququnun pozulmasını önləyə bilmirsənsə, əlbəttə ki, o zaman sonuncu instansiya kimi qəbul etdiyin yerin qərarına da hörmətlə yanaşırsın. Yeri gəlmişin, Avropa Məhkəməsinin qərarları ilə bağlı bu qərarı önləyəcək qanun layihəsinin hazırlanmasına hökumət nümayəndələri onunla əsaslandırırlar ki, bu digər xarici ölkə vətəndaşlarının Azərbaycana qarşı olan işlərini önləmək üçündür. Konkret olaraq Ermənistan vətəndaşlarından gedir söhbət. Azərbaycanı Avropa Məhkəməsində kompensasiya ala bilməmək üçün bunu elədiklərini, yəni ola bilər ki, bir qədər təhrif edirəm. Yəni, məntiq budur. Buna görə attıqlarını deyirlər. Bununla nəyəsə nail olmaq olarmı? Bilirsiniz, orada da çox iki önəmli xət var ki, iki xata var, yanlış var. Birincisi, hüquq aspektdən. İstər Azərbaycan Konstitusiyasında, istər konvensiyada ifadə olunan anlayış budur. Hər kəs, pozulan hüquq və ya qorunan hüquq hər kəsə aiddir. Hər kəs dediyimizdə, vətəndaş olan şəxsdə, başqa ölkə vətəndaşı olan şəxsdə, vətəndaşlığı olmayan şəxslər də burada. İnsan olma, bu həm bu BMT-nin insan hüquqları bəyannaməsində bu ifadə var. Həm Birləşmiş Millətlər Təşkilatının mülki siyasi hüquqlar paktında, iqtisadi, sosial, mədəni hüquqlar paktında, Avropa İnsan Hüquqları Konvensiyasında hər kəs ifadəsi burada var. Keçir ki, Azərbaycan Konstitusiyasına. İstənilən hüquqlanma, hansı ki bu 50-yə qədər maddə hüquqları tənzimləyir. İfadə azadlığına baxın, hər kəsdir. Məlumat azadlığına baxın, hər kəsin hüququdur. Sərbəst toplaşma hər kəsin hüququdur. Birləşmə hər kəsin hüququdur. Yəni, mülkiyyət hər kəsin hüququdur. Orada vətəndaşlıq bağı ilə məhdudlaşdırma yoxdur. Nə bizim daxili qanunda, nə də ona qoşulduğumuz konvensiyalarda. Belə olan halda, deməli, biz hüquqi baxımdan bu arqumentimiz yersiz. Keçirik bunun siyasi və ya diplomatik arqumentinə. Tutalım ki, siz Ermənistan vətəndaşının Azərbaycana qarşı qərarının icrasını əngəlləmək üçün belə bir düşüncə var. Axı, Avropa Məhkəməsi Çıraqova Ermənistana qarşı işində çox aydın şəkildə Azərbaycan ərazilərinin işğal faktını tanıyıb. Bəli. Belə çıxır ki, siz bu qərarın icrasını və bu qərarın nəticəsini də mübahisələndirərək faktik olaraq mövcud olan bu işğalı tanımaq istəmirsiniz. Yəni, problemi sadəcə gələcəkdə hüquq çərçivəsində həll olunacaq bir addımda ata biləcəyiniz imkanları kənara qoyub, bir avasitə bəri başdan önləyici mexanizmlər dırnaq arası və bunu güya qoruma mexanizmi kimi təqdim edərsəniz, həm ölkənin imicinə, həm də ölkənin müsbət mənada qazanclarını əlindən almış olarsınız. Ona görə də mən həm hüquqi baxımdan bu imkansızdır, bunun hüquqda yeri yoxdur, siz ayıra bilməzsiniz başqa ölkə vətəndaşının Azərbaycana qarşı iddiasının dayandırılmasın, həm də siyasi diplomatik olaraq manevr imkanlarınız əlinizdən alınır. Yeganə beynəlxalq hüquq müstəvisində qərardır ki, burada açıq şəkildə məhkəmə qərarı ilə işğal faktı tanınır. Ərazilərdən işğal olundu tanınır. Bəli, bəli. Deməli, bunun özünü bir qərarımız varsa, onu da əlimizdən almanın məntiqi yoxdur. Mən istəyirəm bir qədər də tədbir barəsində danışaq. Tədbirdən gözləntiləriniz necə idi, Ələsgər bəy, və tədbiri necə uğurlu adlandırırsınızmı? Doğrusu, hər bir tədbir əlbəttə ki, müəyyən çətinlikləri var. Xüsusilə vətəndaş cəmiyyəti institutlarının son illər kifayət qədər fəaliyyətlərində daralmaların tətbiq olunduğu, maniyyələrin yaradıldığı bir vaxtda belə bir tədbirin keçirməsi özü bir uğurdur. İkincisi, biz təbii ki, bir özümüz danışıb, özümüz dinləmək mexanizmi yox. Biz məsələni geniş müstəvidə müzakirəyə çıxarıb, İctimaiyyətin diqqətinə çatdırmaq və tərəflərin də iştirakını təmin etməyə cəhd etdik. Bu cəhd üçün də biz təbii ki, hökumət nümayəndələrinin, parlamentin, həmin müvafiq komitənin nümayəndələrini, qanun layihəsinin müəllifini, Ali Məhkəməni, Məhkəmə Hüquq Şurasını, yəni əlaqəli olan bu prosesdə, bu və ya digər formada həm məsuliyyət daşıyan, həm müəyyən vəzifələri, səlahiyyətlər olan tərəflərin hamısını dəvət etdik. Ombudsman aparatı iştirak elədi, sağ olsun, QİT Dövlət Dəstəyi Şurasının nümayəndəsi iştirak elədi. Təbii ki, müzakirələrdə tərəflər iştirak edəndə daha effektiv olur və daha ortaq yolu tapmaq asan olur. Amma təəssüf ki, digər tərəflər, hökumət nümayəndələri, parlament iştirak etmədi. Amma ümid edək ki, o prosesin yazısı da var, eyni zamanda orada qaldırılan təqdimatlar kifayət qədər hər kəsə, cəmiyyətə də açıqdır. Bizim oradakı arqumentlərimiz, müzakirəyə çıxardığımız arqumentlərimiz hüquqi yaxşı tətbiq olmağının qayğısından doğan məsələlərdir. Yəni, hüquq daha yaxşı tətbiq olunsa, biz bunu məsələn müzakirə çıxarmayacaq. Deməli, çalışaq cəmiyyət olaraq bu tərəfi tətbiq edəcək hökumət nümayəndələri və parlament bu məsələyə nəzarət funksiyası və qanunvericilik çərçivəsində çalışaq Azərbaycanda insan hüquq və azadlıqlarının
tətbiqinin heç bir maneəsiz, hər kəsin çatımlı vəziyyətdə, hər kəsin ədalətə çatımlılığını təmin edəcək şəkildə təmin edək. Yəni, biz bu müstəvini yaratmaqda məqsədimiz kimisə qınamaq deyil, məqsədimiz mövcud problemimizi çözmə aparmaq. Və mən əminəm ki, bunu orada mən kifayət qədər siz sual verdiniz ki, necə qiymətləndirir? Mən çox müsbət qiymətləndirirəm. Geniş iştirakçılıq vardır beynəlxalq. Fərqli ölkələrin diplomatik korpus nümayəndələri iştirak edirdi, beynəlxalq qurumların nümayəndələri iştirak edirdi, vətəndaş cəmiyyətinin siyasi aktiv olan şəxslərin nümayəndələri və özləri iştirak edirdi, partiya nümayəndələri iştirak edirdi. Dediyim kimi, hökumətin də özündən olmasa da dolaylı olaraq da Ombudsman aparatından və VT Şurasından iştirak edirdilər. Əsas məsələ nədir? Əsas məsələ odur ki, biz toplum olaraq diyaloq, bir arada problemlərə birgə baxış və qarşı tərəfin fikrinə qulağı tam tıxamaq deyil, orada olan yaxşı şeyləri götürüb daha yaxşı irəli inkişaf etməni yoluna çıxdıq. Bizim cəmiyyəti biz özümüz düzəltməliyik. Bizim cəmiyyətin problemlərini özümüz həll etməliyik. Və bu aspektdən mən düşünürəm ki, bizim təşəbbüslər sadəcə və sadəcə cəmiyyətin inkişafına yönəlmiş təşəbbüs. Ümid edək ki, təsiri olacaq bu müzakirənin. Siz... Mən hətta ümiddən biraz da irəlidəyəm. Yəni mən müəyyən gözləntilərim də var ki, olmalıdır. Təşəkkürümü bildirəm, Ələsgər bəy, gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün və eyni zamanda sivil toplum platformasında bundan sonraki fəaliyyətində də uğurlar arzu edirik. Qonağımız sivil toplum platformasının sözçüsü Ələsgər Məmmətli idi. Biz sivil toplum platformasının bugün keçirdiyi Azərbaycanın məhkəmə hüquq sistemində beynəlxalq məhkəmələrin yeri və rolu formu barəsində danışırdıq. Növbəti görüşlərə dək salamat qalın.